Akşamınız xeyir olsun, əziz tamaşaçılarımız. Dünyanın izlədiyi Lider telekanalının efirində kanalın əsas verilişi Solo efirdədir. Əziz dostlar, Solo verilişi olaraq biz həftə içi hər gün evlərinizin qonağı oluruq ki, biri-birindən fərqli gözəl ifaçılarla sizi tanış edək. Və nə yaxşı ki, son mövsüm ərzində sözün əsr mənəsində bu tanışlıq prosesini yaşamaqdayıq. Elə mən özüm də tanış olmaqdayım Azərbaycan ifaçılıq sənətinin gözəl və yeni səsləri ilə. Nə yaxşı ki, ölkəmizdə muğam müsabiqələri keçirilir və nə yaxşı ki, bu müsabiqələrdən gerçək səslər qazanırıq. Bugünkü verilişimiz isə həmin o müsabiqənin sadəcə iştirakçısı deyil, bilavasitə qalibidir. Beləliklə, qarşılayın Nisbət Sadrayeva. Çox sağ olun, minnətdarıq, istiadlı musiqiçilərimiz, əziz dostlar. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Nisbət xanım, salamlayırıq sizi, necəsiniz? Xoş gördük, Murad bəy, çox sağ olun, biz yaxşıyıq, siz necəsiniz? Təşəkkürlər, çox sağ olun, biz də yaxşıyıq. Açın deyim, qonaqlarımız canlı ifa ilə gəlirlərsə, fonoqramla gəlmirlərsə, biz də yaxşıyıq. Çünki verişimizin məqsədi bundan ibarətdir. 7 ildir deməkdən, deyim də, nəysə, yorğunam. Yorulur adam, nə qədər bu iradı bildirmək olar sənətçilərimizə ki, ay sənətçilər, solo verilişi, canlı ifanı alqışlayır. Yəni, biz qadağa dilindən danışmalıyıq artıq. Mən belə başa düşürəm ki, pavilyonun girişində bir stop işarəsi qoyulmalıdır, fonoqrama yox. Nisbət xanım, gəlin sizdən danışaq. Mən bilirəm ki, muğam müsabiqəsi neçənci? 2015-ci il. Yeni qaliblərdə. Ən sonuncu muğam müsabiqəsinin qalibisiniz. O zaman biraz efir təcrübəniz çox deyil yəqin ki. Verilişlərə
çox-çox çıxmamısınız hər halda. Ara sırada çıxıram. Amma həyəcan elə də çox görsənmir. 5-10 ilin muğam müsabiqəsində oxuyan uşaqlar var ki, gəlirlər, salamlaşa da bilmirlər, rahat danışa da bilmirlər. Hələ də həyəcanlanırlar. Amma siz də bu baxımdan rahatdır. Nə ilə əlaqədardır? Valla, nə deyim ki, bəlkə də çox-çox çıxır efirlərə. Ola bilər ondan ki, həyəcan yoxdur artıq bizdə. Hə, bu da bir təcrübədir, bu da sizə kömək olub. Çox gözəl. Nisbət xanım, Nisbət Sadrayeva biraz fərqli səslənir. Açığım deyim, səhnədə ifaçı üçün elə ən əsası, ən birinci bənd, şöhrətlənmək üçün ən birinci bənd adının səslənməsidir. Yəni, sən adın yüzlərlə addan fərqlənirsə, bu birinci addımdır. İkinci addım gərək sənin səsin minlərlə səsdən fərqlənsin. Daha sonra gələn addımlar isə səsin çox gözəl, çox möhtəşəm olmalı. Bu artıq növbəti addımlardır. Nisbət Sadrayeva bu maraqlı ad hardandır? Soy adınızın tarixçəsini biraz bəlkə danışasınız bizə. Yəni, adımı atam qoyub əslində. Nənəmin adıdır. Sadrayeva da ulu babamızın yəni kökündən gəlir Sədra familiyası. Qədim soyadlardan biri. Bəli, qədim soyad. Çox gözəl. Özünüz Şamaxıda yaşayırsınız? Bəli, yox, burada yaşayırıq. Şamaxıda doğulmuşam. Şamaxıda doğulmuşsunuz. Çox gözəl. Buradan Şamaxıya salamlarımızı göndər. Ay, deyilə istədim Şamaxıya. Çox sevirəm oraları. Nəsə, mövzunu yayındırmayaq. Nisbət xanım, siz bugün çox istadlı musiqiçilər müşahidə edir. İstərdim, bir-bir onları təqdim edəsiniz mümkünsə. Bəli, bugün mənim müşahidə edən musiqiçilərimiz, tarda gözəl tarzənimiz Altay Niftəliyev, kamançada Araz Ağaverdiyev, nağarada Ramin müəllim, balabanda Süleyman müəllim, kanon alətində Natavan xanım, və piano alətində isə Ruslan müəllim. Və səs rejissorunuz? Səs rejissorumuz Şamo. Xoş gəlib, səfa gətirib əziz qardaşımız. Hər biriniz ürəkdən salamlayırıq. Çox sağ olun. Nisbət xanım, biraz bizə danışardınız, zəhmət olmasa. Niyə xanəndəliyi seçdiniz? Ailənizdə bu yolda gedən vardı mı? Oxumaq, ifaçılığa yaxın insanlar vardı mı? Əslində, ifaçılığa yaxın insan oxuyan yoxdur, xanəndə yoxdur, amma səsi olan var. Peşəkar olaraq oxumurdular. Bəli, oxumurdular. Babamın səsi olub. Amma ailəmizdə musiqi ilə məşğul olan olub. Qardaşım tarçalıb, o biri qardaşım qarmon. Bacım isə kamançı alətində ifa edib. Sadəcə... Siz oxudunuz amma. Bəli. Sadəcə bu sənəti davam etdirməyiblər, başqa bir sahə. Bir qadağalarla rastlaşmadınız? Yox, bir qadağam olmayıb. Yəni, ailəm həmişə mənə dəstək olub. Və onlara çox təşəkkürümü bildirir. Çox maraqlıdır mənə. Bilmək istərdim, o zaman Şamaxıda böyümüşsünüz, yoxsa... Bəli, Şamaxıda böyümüşəm. Müəllimləriniz kim olub? Müəllimim, ilk müəllimlərim Şuşa Musiqi Məktəbində Sevinç Sarıyeva, Respublikanın əməkdar artisti. Sevinç Sarıyeva? Sarıyeva və... Sevinç Şamaxıda dərs deyil? Yox, Bakıda, Bakıya köçüb gəldi. Hə, Bakıya keçəndən sonra? Bəli. Respublikanın əməkdar artisti Firuz Səxavət də mənim müəllimim olub. Hər ikisinin üzərimdə əziyyəti böyük olub. Mən Ağxan müəllim bilirəm. Ağxan müəllim, yəni hal-hazırda Bülbül adına Orta İxtisas Musiqi Məktəbində Ağxan müəllimin sinifində dərs almışam. Amma müsabiqə gedən zamanda, davam edən zaman Zabit Nəbzadədən də dərs almışam. 4 xanəndə adı çəkdiniz, amma fərqlidirlər onlar. Yanaşmaları, ifaları da fərqlidir. Və misal üçün, bir dəfə Mənsum müəllim bunu yerində və haqlı olaraq irad bildirdi ki, yəni, muğam oxumağın nə Qarabağ yolu, nə Şirvan yolu, muğam Azərbaycan muğamıdır. Sadəcə xanəndələrin ola bilsin şivəsində, ola bilsin ləhcəsində, səslərinin çalarında o fərqlər özünü göstərir. Amma yol olaraq muğam bir dənədir, Azərbaycan yoludur. Yəni, Azərbaycanda oxunan muğamdan danışıram. Amma bunu belə baxın, Sevinç Sarıyeva özü Arif Babayev tələbəsidir. Bəli, Arif Babayev tələbəsidir. Bu bir Qarabağ istiqamətidir. İstiqamətini deyəcəm, yenə Mənsum müəllim irad biləcək. Yəni, Qarabağ ab havasıdır, yaxşı. Məncə bu ifadə daha doğru səslənir. Sabit müəllim Nəbizadə bu bir Şirvan ab havasıdır. Və Axan Abdullayev Bakı Abşiron. Bu ab havalar sizi çaşdırmır? Yox, çaşdırmır. Yəni, hər müəllimin öz, belə deyək də, dərs keçmə qaydası var. Hamısından çalışıram ki, yəni, bir şeylər öyrənə bilim, muğam silərini öyrənim. Bugün ifanızda daha çox kimə yaxınlıq hiss edirsiniz? Səmimi amma. Çünki hər bir gənc xanəndənin, siz hər bir gənc xanəndə öz istiqamətini, öz yolunu, öz çalarını tapmaq üçün gərək bir 20-30 il bu peşədə, bu sənətdə külünc vursun və sonra o cığırı tapsın. Ona görə də inciməz heç bir gənc xanəndə, hər birinizin ifasında kimlərsə duyulur hələ ki. Bax, siz özünüz bunu deyin mənə. Yaxud kimlərsə sizə deyibsə, ən çox kimin
ifasına yaxınlıq var? Ən çox, yəni mənə deyə bilər ki, Ağaxan müəllimin ifasına yaxınlığı var. Daha çox təsirlənmisiniz. Daha çox bəli təsir edib. Buradan salamlayırıq adını çəkdiyiniz bütün müəllimləri, pedaqoqları. Bəli, hamısını efir vasitəsini salamlayıram. Ağaxan müəllimə isə balaca bir sistemimiz var. Verişimizə qonaq çağıra bilmirik. Amma elə bir böyük bir ustaddır ki, onun nə bilim imtinası da və hər zaman bu görüşü ertələməyi də bizim üçün xoşdur. Gec olsun, gec olsun. Səbirsizlə gözləyirik Ağaxan müəllim sizi İnşallah. Bu verilişdə, bu studiyada. Nisbət xanım, çox danışdıq deyə sən musiqi ilə davam edək. Başla. Buyurun. Thank you.
Atacan. Salam balaca. Vaxtım azdır. Oreo'nun necə yemək sirrini bilirsən, biçəyən tutursan, əvvəl fırlat, sonra qopart. Onun dadına bax, bir-birinə yapışdır, sonra suda batır. Hmm. Nə tez öyrəndin? Bir də göstər. Sizcə yeni həyat şirkətlər qrupunu güclü edən nədir? Düzgün təməl, keyfiyyətli iş, müştəri etibarı və memarlıqda müasir dünya standartı. Artıq hər kəsin rəğbətini qazanmış Grand Hayat layihəmizdə eyni prinsiplər üzərində qurulur. Amma daha da sərfəli şərtlərlə təqdim edilir. 20 il müddətinə, illik 8%, effektiv faiz dərəcəsi 4,4 olmaqla